Üçüncü gün yaddan çıxacaq. Dördüncü gün yaxşılıq elə vapşe bomba qız olacaqsan. 10-cu gün bir dənə pisliyi elə bütün yaxşılıqları bizə sızacaqlar. Yəni bu platformanın tərzi budur. 2 dəqiqə ağla, səndən yaxşı adam olmayacaq. Tanımadığı adamı belə, yəni ağladı deyə deyəcəklər, sən bombasa, sən beləsən. Publikaya işləyən adamları xoşlayacaqlar, artist adamları. Bu vəzifə mən bilirəm də, bax uşaq 2 ildir burdayam, uşaq əzbərləmişəm, var yox ona nə. Yox, eybi yox. Ləman dişinanı göndərmişəm dayımgilə, qonaq gedib. Ad gün də çağırmışdılar məni. Ağrıyırdım, mən gedə bilmədim. Çıxartdım, dedi mən gedərəm. Bax görmürsən, qırılıb da, sənə düşük-düşük suallar versən var yoxdur. Diş harda ola bilər? Qırılıb tullamışam, düşüksən sən də. Ekran tıklayın uşaqlar. Dırnağın hanı? Dişin hanı? Göndərmişəm qonaq. Normal həkimə getmək üçün normal diş düzəltdirməliyəm mən. Mən gedirəm, deyirəm elə mənə 2 gün blom qoydur, yalandan qoyur, çıxıb gəlirəm. Mən bir düz əməlli oturub diş düzəltdirirəm mən anası ölmüş, normal da olsun. Veçsin tələsirəm o dünyaya tələsən kimi.